Bax, bəy qardaşım, Elçin, səni təbrik edirəm. Amma sənə bir söz deyəcəm. Bax, oğlun olsa, çalış, axtar, tap məni. Sevincinə qoşulum, təbrik edim mən səni. Söz ver ki, oğlum olsa, ay Ziyadxan müəllim, axtaracam, tapacam. İnşallah. Mən də söz verirəm, sən oğlun toyun, bax, mən özüm aparacam. Razılaşdıq, qardaş. Allah xeyir versin, inşallah. Və bir musiqi oxuyacam. O musiqi bugün oxunmuyor. Sən gəlin bacımla, yəni həyat yoldaşınla rəqs elə, istəyənlər sənlə rəqs eləyəcək. Və mən deyirəm, mən aşıq ey, biz gələk. Dərə təpə düz gələk. Günlər o günlər olsun ki, sən əyləşdiyin otaqda sənin balan əyləşsin. Onun toyuna, Nahid müəllimlə, belə biz gələk. Aman, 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 təbim, aman. Senden geçengi yoktu yoktu, senden geçengi yoktu yoktu. Benden geçengi yoktu yoktu, benden geçengi yoktu yoktu. Dolanmışam dünyanı, aktarmışam her. Şengi.